Çangan sürənlər diqqətlə izləsin bu videonu. Çanganın bütün modellərində, demək olar, əksər modellərində Çin dilində olur və dili dəyişirəm hal-hazırda. Diqqətlə izləyin. Deməli, bu hissəyə giririk. Bu hissəyə. Proqramlar olan yerə giririk və görürsünüz, avtomobilin dili Çin dilindədir. Zəng yerinə giririk. Burada ulduz DS 888 yes. Belə bir menü qarşılayır bizi. Və burada 3, 6, 9, 8, 7, 5. Gördünüz, avtomobilin gizli menüsü açıldı burada hal-hazırda. Burada uzun yazı olan hissəni seçirik. Settings hissəsi var. Daxil oluruq bura. Biraz gözləyirik, açılır. Və görürsünüz, Androiddəki ayarlar menüsü kimi bir menü açıldı burada. Və ən aşağı enirik, i hərfi var. Bura daxil olduq. Burada görürsünüz, xəritə şəkli var. Ora daxil olanda artıq bizi burada belə bir menü qarşılayır. Buradan da dil əlavə edirik. Düşürük aşağı. İngilis, United States. Əlavə etdik. Gördünüz, aşağı əlavə olundu. Bunu da birinci yerə qaldıranda artıq olur ingilis dilində. Bu qədər.